Dünyada diplomatik səylər artıq nəticə vermir. Rusiyanın Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev Əl-Cəzirə telekanalına müsahibəsində belə deyib. O, Rusiya qarşı aparılan informasiya müharibəsinə də toxunub. Bildirib ki, Rusiya üçün informasiya müharibəsi deyil, vətəndaşların marağını qorumaq daha üstündür. Bizim üçün informasiya müharibəsində kimin qalib gələcəyi vacib deyil. Vacib olan Rusların, vətəndaşlarımızın, eləcə də Donbasda yaşayanların maraqlarını müdafiə etməkdir. Rusiya hökumətinin bütün səyləri də bu istiqamətdədir. Hazırda diplomatik böhran var. Diplomatiya tərəflərin bir-birlərini dinləməyə hazır olduğu yerdə başlayır. O, istəkləri mentorluq tonu ilə diktə etmək deyil. Bu, heç də yaxşı nəticəyə gətirib çıxarmaz. Deyə bilmərəm ki, diplomatik səylər artıq keçmişdə qalıb.